baxırsan ki, bir tədbirdir, oponentlər var, bunlar müzakirə edirlər. Oponentlərdən biri durur, deyir ki, mən kolleqamı eşitdim, çox hörmətli kolleqam filan kəs, mən onun dediklərinə bağlı bir fikirlər söyləmək istəyirəm. Sonra keçir, az qala onu divara dırmaşdırsın. Bu hörmətli dediyindən sonra bu elədiyin nədir? Məqsəd baxırsan ki, sual vermək deyildi, məqsəd sındırmaq idi. Özünü göstərməkdir. Bəli, təkəbbüründən yana. Sorğulamaq həmən bu təkəbbür məqsədi iləndirsə, o sorğulamaq deyil. Sorğulamaq dərk etmək məqsədi iləndirsə, həqiqətən başa düşmək məqsədinsə, bu sorğulamaq düz sorğulamaqdır. Hə, niyyətdir. Yəni burada niyyət gəlir. Əlbəttə niyyət gedir. Baxın da, təsəvvür edin ki, siz bir məsələ açıqlamısınız və sizin kolleqalar, yəni iş yoldaşlarınız sizə ümumi şəkildə sizin gəlmək səbəbinizi aydınlaşdırmaq üçün sual verirlər. Bu normaldır da, o da başa düşmək. Bir də var ki, prosta sizdən o cavab gəldiyi üçün sizi sındırmaq istəyirlər.